Rusiyalı hərbiçilər Qazaxla sərhəddə gəlib. Rusiya ordusunun hərbiçiləri Ermənistanın Azərbaycanla sərhəd ərazilərinə gəlib. Kanal 13 Modern.az-a istinadla xəbər verir ki, Gümrüdə yerləşən 102-ci hərbi bazanın hərbiçiləri Qazaxla sərhəddə yerləşən İcevan şəhərində görsəniblər. Onların yerli bazarda və İcevandakı Ermənistan ordusunun alayında baş çəkdikləri də xəbər verilir. Qeyd edək ki, bir neçə gün əvvəl hazırda da Ermənistanın işğalı altında olan Qazax rayonunun 7 kəndinin artıq boşaldılmağa başlaması barədə Ermənistan mediasında xəbər yayılmışdı. Ermənistan tərəfi bunu rəsmən təksib etmişdi. İndi isə yerli media Rusiyalı hərbiçilərin ərazidə Azərbaycanla demokrasiya işlərinə cəlb oluna biləcəyini, yaxud da ərazidə Rusiyanın daimi əsasla yeni hərbi hissəsinin yaradılması üçün fəaliyyət apardıqlarını yazır.